Sabahınız xeyir olsun əziz tamaşaçılarımız. Gözəl bir gündə, gözəl əhval ruhiyyədə Tele Səhər qarşınızdadır və elə hələ bir saat sizə bir-birindən maraqlı xəbərlərimizi, mövzularımızı, rubrikalarımızı çatdıracaq, hələ sizi qalib eləyəcək. Qonağımız da var bu arada. Bəli, qonağımız var və ötən gün müəyyən bir açıqlama verildi, müəyyən bir dəyişikliklə bağlı. Belə deyək, yeni həyatı bəxş etməyə artıq yəni, doğuş və klasik qeysəriyyə kəsik əməliyyatları icbari sığorta ilə ödənişsiz həyata keçiriləcək. Elə bu mövzu ətrafında biz həm də qadınların hamilə qadınların profilaktik müayinələri, onların ambulator və stasionar şəraiti onlara göstərilən tibbi xidmətlərlə bağlı biz studiyamızın qonağı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Marketing və Tədbirlər Şöbəsinin müdürü Pərvin Baxşəliyeva ilə həmsöhbət olacaq. Pərvin xanım, sabahınız xeyirli olsun. Xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gəldim. Pərvin xanım, ötən gün artıq bununla bağlı açıqlama verildi. Elə sözümün əvvəlində də bildirdim ki, doğuş və qeysəriyyə əməliyyatları artıq icbari tibbi sığorta zərfinə daxil olur və yəni müraciət edən şəxslərdən heç bir ödəniş qəbul, yəni heç bir ödəniş istənilməyəcək. Bu proses necə həyata keçiriləcək? Bu barədə məlumat verərsiniz? Bəli, bilirsiniz ki, 2021-ci ildən etibarən artıq bütün ölkə vətəndaşları icbari tibbi sığortadan istifadə edə bilirlər. İcbari tibbi sığortadan vətəndaşlar xidmətlər zərfi çərçivəsində istifadə edir. Bu xidmətlər zərfinə də 2550 sadə tibbi xidmət daxildir ki, bunlarına da ən çox müraciət olunanı elə sizin də dediyiniz kimi hamiləlik və doğuş xidmətidir. Hamiləlik və doğuş xidməti xanımlarımıza icbari tibbi sığorta tərəfindən tam ödənişsiz təmin olunur. Burada hətta bir sadalanılan bir sıra müayinələr, laborator analizlər, funksional diagnostik müayinələr də var ki, bunlar da hamiləlik dövründə həkim tərəfindən təyin edilir və bilirsiniz ki, hamiləliyin müəyyən bir dövründə... Yəni, doğuşa qədər... Bəli, doğuşa qədər tibbi xidmət, patronaj buna deyilir. Yəni, doğuşa qədər hamilə xanımın izlənməsi, həkim müşahidəsində olması... Həkim tərəfindən tövsiyə olunur ki, 7 dəfə xanım hamiləlik dövründə müraciət etməyi tövsiyə olunardı. Həmin bu müayinələrinin, konsultasiyaların hər biri ödənişsiz, icbari tibbi sığorta ilə həyata keçirilir. Müayinələr dövründə... Yəni, belə deyək, həmin dövr ərzində, bəli, bəli, 9 ay ərzində 7 dəfə müraciət etmək tövsiyə olunur. Yəni, əgər həkim 7-dən çox bir yoxlanışa ehtiyac duyarsa, bu da təbii ki, sığorta ilə qarşılanır, həkim təyinatı varsa. Yəni, bu dövrdəki, hamiləlik dövründəki doğuşa qədər tibbi xidmət, hamilə xanımın izlənməsi, orada qeyd etdiyim kimi doppler müayinələr var, uzi müayinələr var ki, körpənin ürək döyüntülərinin dinlənilməsidir və s. Bunların hər biri icbari tibbi sığortanın xidmətlər zərfinə daxildir və xanımlar ödənişsiz bu xidmətdən istifadə edə bilərlər. Bunun üçün onlar qeydiyyatda olduqları ilkin səhiyyə müəssisəsi, poliklinikalara, ailə sağlamlıq mərkəzlərinə müraciət etməlidirlər. Onlar həkim təqibini alınmalıdırlar və həkim təqibinə alındıqdan sonra artıq aidiyyatı üzrə yaşadıqları əraziyə ən yaxın tibb müəssisəsinə müraciət edib qeyd etdiyimiz sadalanan müayinələrdən keçə bilərlər. Bundan əlavə, belə deyək, sonda isə artıq doğuş və qeysəriyyə kəsik əməliyyatına zərurət yaranarsa, bu da icbari tibbi sığorta tərəfindən qarşılanır. Lakin burada bir məsələ var ki, qeysəriyyə kəsik əməliyyatı üçün mütləq şəkildə həkim təyinatı olmalıdır. Yəni, burada artıq ananın istəyi əsasında qeysəriyyə kəsik əməliyyatı təəssüf ki, həyata keçirilmir. Bunun üçün mütləq şəkildə tibbi göstəriş olmalıdır. Əgər tibbi göstəriş varsa, həkim tərəfindən... Yəni, burada istəyə baxmır artıq. Bəli, təəssüf ki, yəni doğuş bilirsiniz ki, normal bir yolla həyata keçirmədi. Əgər doğuşa mani olan müəyyən bir ünsürlər varsa, həkim mütləq bunu hamiləlik dövründə izləyir və zərurət yaranarsa, anaya qeysəriyyə kəsik əməliyyatı təyin olunur. Bu zaman qeysəriyyə kəsik əməliyyatı ödənişsiz sığorta tərəfindən. Burada yeri gəlmişkən bildiyim qədərilə uşağın ana bətnində olan müddətdə müəyyən bir xəstəliklərin, yəni bəzən olur ki, biz qarşılaşırıq Down sindromlu uşaqlar ki, onları artıq erkən dövrdə müəyyən etmək olur. Erkən dövrdə bunlar üçün müəyyən testlər var. Bu testlərin də hər biri sığorta tərəfindən qarşılanır. Qeyd etdim ki, bu təqib prosesində olan bir məsələdir. Həftələr keçdikcə hər həftənin öz yoxlanışı, öz müayinəsi, öz testi var və bu həkim tərəfindən təyin də olunur. Həkim təyin etdikdən sonra bunların hər biri icbari tibbi sığorta ilə xanımlarımıza ödənişsiz təmin olunur. Pərvin xanım, bəs burada vaxtından əvvəl doğulmuş uşaqlarla necə olacaq?
Əgər vaxtından əvvəl körpə dünyaya gəlibsə, belə deyək, təcili bir doğuş həyata keçilibsə, istənilən halda doğuş sığortaya daxildir, bu qarşılanır. Bəli. Lakin körpənin səhətinlə bağlı küvezə ehtiyac yaranıbsa və o küvezə saxlanılmalısa, bu xidməti icbari tibbi sığorta tərəfindən, bəli, yatış günləri, körpənin yatış günləri, ödənişləri İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən qarşılanır. Küvezlə təmin olunur körpə, belə deyək. Burada həmçinin bax, əsas məsələlərdən biri də göstərilən xidmət səviyyəsinin, burada valideynlər üçün əsas məsələ həmin o xidmət səviyyəsinin yüksəldilməsi, keyfiyyətin yüksəldilməsidir. Bundan da bağlı müəyyən addımlar atılırmı, atılacaqmı? Bax, bu dəyişiklik zamanı. Bəli, bilirsiniz ki, dövlət tibb müəssisələri, təbibin tabeliyindəki dövlət tibb müəssisələrində doğuş əməliyyatı rahatlıqla həyata keçirilir. Müəyyən orada riskli bir faktorlar ola bilər. Hər hansı bir müdaxiləyə, çox profilli müdaxiləyə ehtiyac yaranarsa, agentlik 120-dən çox özəl tibb müəssisəsi ilə müqavilə bağlayıb, bunlara göndəriş verilə bilər. Qeyd etdiyim kimi, küvezlərdə hər hansı bir sıxıntı yaşansa, həmin doğuşdan sonra körpəyə lazım olan da küvez əgər doludursa, ki bu təcrübədə rast gəlinən bir məqam deyil, amma bu halda da özəl müqaviləli özəl tibb müəssisələrinə göndəriş verilir və mütləq şəkildə vətəndaşa, anaya, körpəyə lazım olan xidmət təmin olunur. Yaxın günlərdə perinatal mərkəzə çoxlu sayda küvezlər alınıb. Mən elə geri gəlmişkən bu barədə istərdim deyim ki, yəni ən çox biz perinatal mərkəzə, yəni bu kimi problemli hallarda müraciət eləyirlər. Bəli, perinatal mərkəz bu sahə üzrə ixtisaslaşmış bir tibb müəssisəsidir. Burada da küvezlərin sayı çoxaldılıb. Çünki bilirsiniz ki, sığortanın tətbiqindən sonra artıq dövlət tibb müəssisələrinə müraciətlər çoxalıb. Bu müraciətlərin çoxalması ilə əlaqədar maddi texniki bazanın gücləndirilməsi həyata keçirilir. Bunun da bir hamiləliyə aid olan qismi, belə deyək, küvezlərin çoxaldılmasıdır, kadr təminatının gücləndirilməsidir ki, bilirsiniz ki, agentliyin proqramı ilə xaricdə təhsil almış uzman həkimlərin tibb müəssisələrinə cəlbə həyata keçirilir ki, onların əməklarına müəyyən əlaqələrlə. Və burada yeri gəlmişkən, həmin proqram üzrə bir ildə müddət uzadılıb. Bəli, bir ildə müddət uzadılıb. Xaricdə oxumuş həkimlərimizin, belə deyək, cəlb olunması üçün, burada qalıb işləmələri üçün bu proqram həyata keçirilir və artıq dövlət tibb müəssisələrində uzman həkimlər çalışır, onların sayı çoxaldılıb. Perinatal mərkəz də bunlardan biridir ki, vətəndaşlara keyfiyyətli tibbi xidmətin təmin olunması üçün həm maddi texniki baza, həm də kadr potensialının gücləndirilməsi üçün bu kimi addımlar atılır. Bu bir il uzadılması nəticəsində də müəyyən kadr çatışmazlığının da problemi. Ümid edirik ki, bəli, bu kadr çatışmazlığının bir qismi də bu uzmanların, xarici təhsil almış mütəxəssislərin cəlbi ilə həyata keçiriləcək. Təşəkkür edirik sizə, minnətdarıq və elə biz də buradan bu son xəbərləri tamaşaçılarınıza çatdırdım. Məncə çox vacib idi və bu xəbərə ötən gündə elə əməlli başlı reaksiyalar verilmişdi. Qeyd edək ki, əziz tamaşaçılar, studiyamızın qonağı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Marketing və Tədbirlər Şöbəsinin müdiri Pərvin Baxşəliyeva idi. Pərvin xanım, təşəkkürümüzü eləyir.